Doğuş zamanı həkim uşağın başını qoparıb. Tibbi səhv deyil, qətl kimi qiymətləndirilib. Amerika Birləşmiş Ştatlarında doğuş zamanı həkimin həddindən artıq güc tətbiq etməsi nəticəsində körpənin başı qopub. Məhkəmə tibbi ekspertizasında körpənin ölümünün qətl olduğuna qərar verilib. Məlumata görə 21 yaşlı Jessica Rose adlı qadın doğum etmək üçün xəstəxanaya gedib. Doğuş zamanı həkim həddindən artıq güc tətbiq edərək uşağı dartmağa başlayıb və nəticədə uşağın başı qopub. Fəlakətdən sonra körpənin valideynləri xəstəxanaya qarşı iddia qaldırıblar. Məhkəmə tibbi ekspertizası tərəfindən aparılan müayinədə körpənin ölümünün tibbi səhv deyil, qətl kimi qiymətləndirilməsini qərar alıb. Doğuş zamanı ölən körpənin ailəsinin vəkili Roderick Edmund bildirib ki, xəstəxana hadisəni ört-basdır etməyə çalışsa da onda alınmayıb. Bu xəbərlə bağlı cərrah mama ginekoloq Fidan Əliyeva Səhiyyə televiziyasının xəbərlərinə öz fikrini bildirib. Təbii doğuş, fizioloji doğuş bu təbii bir prosesdir və ginekoloq burada sadəcə nəzarət edən və ehtiyac olarsa prosesi asanlaşdıran, yardım göstərən bir funksiyanı göstərməlidir. Qeyd edilən hal-hazırda mediada öz əksinə tapan doğuş prosesindəki həkim dölün başına göstərdiyi təzyiq nəticəsində başın qopması halı müşahidə olunub. Burada ümumiyyətlə doğuş prosesi əvvəlcədən düzgün qiymətləndirilməyib. İlk öncədən biz ümumiyyətlə hal-hazırda beynəlxalq praktikada daha çanaq deyilən bir diaqnoz yoxdur. Lakin doğuş prosesi zamanı dölün başının ölçüləri ilə çanağın ölçüləri düzgün qiymətləndirilməlidir. Hələ dölün başı çıxacaq hissəyə çatmamış, yəni vəziyyət geri dönməyən bir hala çatmadan öncə biz bunu qiymətləndirə bilərik. Dölün başı düzgün irəliyirmi? Dölün ölçüləri, çəkisi, başı ananın çanağı ilə bir uyğunluq təşkil edirmi? Burada ilk öncə səhv bundan ibarətdir. İkinci bir hal isə əgər dölün başı xaric olunubsa və gövdənin xaric olunmasında bir rəngimə varsa, yəni biz buna dölün çiyinləri ilişibsə, tibbdə buna çiyinlərin distasiyası deyilir. Qəti şəkildə burada dölün başından tutub dartmaq yol verilməzdir. Biz burada xüsusi manevralar, pozisiyalar var ki, biz ananın vəziyyətini dəyişməklə, ona müəyyən istiqamət verməklə, müəyyən hərəkətləri izah etməklə dölün digər çiyinlərinin və arxasıca gövdəsinin xaric olunmasına kömək etməliyik. Doktor Fidan Əliyeva həmçinin başın dartılmasından əlavə doğuş zamanı qadının qarın hissəsinə təzyiq göstərməyin də təhlükəli və yol verilməz olduğunu vurğulayıb.